Bugünkü mövzumuz article'dı. Article ismaid olur ve ismin karşısında işlenir. Article'lar iki yere bölünür. Müəyyənlik article'ı Z, definite article adlanır. Qeyri-müəyyənlik article'ı EN article'ları, indefinite article'lar adlanır. Qeyri-müəyyənlik artikli haqqında danışacaq. Qeyri-müəyyənlik artikli yalnız sayılan və təkdə olan isimlərlə işlədilir. Məsələn, biz sayıla bilməyən və cəmdə olan isimlərlə EN artiklini heç bir halda istifadə eləyə bilmərik. Məsələn, biz burada göstərə bilərik E, toy və yaxud N, Egg. Gördüyümüz kimi toy və egg sözlərinin hər biri sayıla bilən isimlərdir. Amma sayıla bilməyən money ismi ilə və yaxud goods və yaxud airplanes cəmdədir. Cəm isimlərlə və sayıla bilməyən isimlərlə EN artiklı istifadə oluna bilməz. Yəni plural noun-un qabağında EN artiklı olmaz və uncountable noun-un qabağında EN artiklini heç bir halda istifadə edə bilmərik. Samit səslə başlayan isimlərin qarşısında E, sait səslə başlayan isimlərin qarşısında isə N artiklı istifadə olunur. Məsələn, a song və yaxud an elephant. Növbəti slayda keçid alaq. Bəzi sözlərin ilk hərfi yazıldığı kimi tələffüz olunmur. Bu zaman tələffüz əsas götürülür. Məsələn, an hour sözünü nəzər yetirək. Gördüyümüz kimi burada samit səslə başlanıb, amma biz bunu an Ava şəklində oxuduğumuz üçün, Ava şəklində oxuduğumuz üçün bura N ilə N artiklini əlavə eləyəcək və yaxud E university. University. Və yaxud A uniform, A usual meal, A universal person, An honorary degree. Hər biri gördüyümüz kimi bu saitlə başlayır. Yazıda saitlə başlayır. Biz amma burada mütləq tələffüz şəklini əsas götürməliyik və yaxud uniform sözündə yenə saitlə başlayır, amma tələffüzünə görə U ilə başladığına görə biz burada E artiklindən istifadə etmiş olduq. İndicə qeyd elədik ki, sayıla bilməyən isimlərin qarşısında EN artiklindən istifadə olunmur. Biz amma nəyə əsasən fikir verməliyik? Söz birləşmələrində əsas tərəf ikinci tərəf olduğu üçün, yəni burada iki söz var, söz birləşməsidir, iki sözün birləşməsidir. Əsas sözümüz shop və yaxud ikinci ifadədə əsas sözümüz should və yaxud üçüncü ifadədə əsas sözümüz program sözləri olduğu üçün biz burada E artiklini program və yaxud should və yaxud shop sözləri ilə uzlaşdırmış olduq ki, a shop, a should və yaxud a program sözlərinin hər biri sayılan və təkdə olan isimlər olduğuna görə e-artikl ilə istifadə olunub. Bu testdə tez-tez istifadə olunur. Daha sonra EN qeyri-müəyyənlik artiklı əsasən aşağıdakı hallarda istifadə olunur. Haqqında ilk dəfə danışılan sayıla bilən isimlərlə. Məsələn, deyək, it is a book. Haqqında ilk dəfə danışdıq. Bu bir kitabdır. EN artikl əsasən bir kimi tərcümə olunur. Sənət peşə bildirən isimlərlə. Məsələn, deyək ki, she is a doctor. O, həkimdir. 100, 1000, milyon, milyard bu kimi sayıların qarşısında deməli, baxırıq burada a hundred, a thousand, a million. Bu şəkildə mütləq a və yaxud one sözlərindən birini istifadə edə bilərik. Numerativ sözlərin qarşısında dördüncü əd nümunə göstərək. Məsələn, a piece of cake və yaxud a slice of bread. Bildiyimiz kimi, bread sözü sayıla bilməyən isimdir. Amma biz bunu numerativ sözlə istifadə etdikdə, a slice of ifadəsindən istifadə eləyə bilərik. Ölçü, vaxt, məsafə bildirən isimlərlə, məsələn, an hour, a mile, a kilometer
Bu kimi sözlərlə there is, have got, has got ifadələri ilə məsələn deyirik ki she has got, əgər isim təkdədsə a dog. Və yaxud there is ilə olan ifadələrlə istifadə edək. There is a pen on the table, stolun üstündə bir qələm var. Gördüyümüz kimi there is, have got, has got və yaxud ölçü məsafə bildirən isimlərlə an artikulundan istifadə etmiş olduq. Növbəti slayda keçid alaq. An artikulu ilə işlədilən sabit ifadələr var ki, have a good time. Burada time sözü sayıla bilməyən isim olsa belə, biz bunun qarşısında artikul verməliyik. Niyə? Good sözündə 2-O. Deməli, have a good time. Niyə artikul verir? Time sözü sayıla bilməyən isimdir. Amma time-dır, education-dır, speech-dir, success-dir, knowledge-dir, bu kimi sözlər sayıla bilməyən isimlər olsa belə, qarşısında təyin edici sifət varsa, mütləq artikulla istifadə olunur. Gəl bu sözləri qeyd eləyək. Deməli, success, speech, knowledge, education və time sözləri sayıla bilmir, amma qarşısında təyin edici sifət olduqda mütləq artikluna, məsələn, an unforgettable speech, unudulmaz nitq. Gördüyümüz kimi speech sözü sayıla bilməyən isimdir. Biz amma burada təyin edici sifət verdiyimiz üçün mütləq a artikulu və yaxud an artikulu ilə bunu istifadə eləməliyik. Və yaxud deyək a deep knowledge, dərin bilik. Knowledge sözü sayıla bilməyən isimdir. Amma buna rəğmən qarşısında təyin edici sifət olduğu üçün biz an artikulu ilə onu istifadə edə bilərik. Və yaxud to have a headache, to sick, temperature, hamısı artikulundan da artikulu ilə. To go for a walk, a long way from, what a pity, it's a pleasure, it's a shame, at an early age, half an hour and a half, a quarter of an hour, to have a ride, to have a cold, to have a bad cough, in a whisper, to tell a lie. Burada bir məqama fikir vermək lazımdır. Topluda test istifadə olunur. To tell a lie və yaxud to tell the truth. Bir var həqiqəti demək, bir də var yalan söyləmək ifadələri. Yalan söyləmək deyəndə hər hansı bir yalanı deyirik. Ona görə an artikulundan burada istifadə edirik. Amma həqiqət isə real olduğu üçün biz burada the artikulundan istifadə edəcəyik ki, biz bunu da növbəti the artikulundan danışarkən qeyd edəcəyik. To be at a loss, to speak in a low voice, to be in a hurry, to go on an excursion, to make an impression, to make a noise kimi ifadələr mütləq a artikulu ilə istifadə olunur. Növbəti slayda keçid alaq. İndi isə danışırıq definite article, yəni müəyyənlik artikulu olan the artikulundan. Müəyyənlik artikulu harda istifadə oluna bilər? Müəyyənlik artikulu ümumi isimlərlə, xüsusi, sayılan tək, sayılan cəm, sayılmayan, mücərrəd bu isimlərin hər biri ilə istifadə oluna bilər. Əksər hallarda da həmin mənasını verir. Məsələn, baxırıq, birinci the artikulu sıra saylarının qarşısında istifadə olunur. The first, the second, the fifth. Amma biz sıra saylarının qarşısında, məsələn, deyirik ki, mənim, sənin və yaxud bizim, sizin, nigarın kimi sözlərdən istifadə etdikdə, bu halda, yəni yəli hal və yaxud yəli əvəzli olarsa, heç bir halda the artikulundan istifadə edə bilmərik. Məsələn, deyirik, my impression. Gördüyümüz kimi biz my sözünə baxmasaq, the first impression, first burada sıra sayıdır, birinci deməkdir, amma mənim, sənin kimi yəli əvəzliklərindən sonra heç bir halda the artikulundan istifadə etmək olmaz. Bir də burada məsələn 9-cu otaq deyəndə room 9 deyirik, amma burada heç bir halda the artikulundan istifadə edə bilmərik. Digər biri sifətin üstünlük dərəcəsi ilə the artikulunun istifadə olunmasıdır. Məsələn, the best, the
highest, the most intelligent. Bu çox hecalı sifətdir. Çox hecalı sifətin qarşısında mütləq the most sözü istifadə olunur. Bəs biz həmişəmi the most, daha doğrusu most sözü ilə the article-ını istifadə edirikmi? Xeyr. Məsələn, biz burada tutalım belə bir ifadə yazırıq. Most people. Most əgər ən kimi tərcümə olunursa, sifətin üstünlük dərəcəsi kimi tərcümə olunursa, yəni sifətin qarşısında gəlirsə, biz orada the article-dan istifadə edə bilərik. Yox əgər ismin qarşısında gələrsə və əksəriyyət mənasını vermiş olarsa, o halda burada the article-dan istifadə etmək olmaz. Topluda var bu tip test. Üçüncü, okean, dəniz, çay, göl, kanal adları ilə, yəni su bildirən su hövzələri ilə əsasən the article-dan istifadə olunur. The Pacific Ocean, Sakit Okean, the Caspian Sea, Xəzər dənizi, the Thames, Thames-a çayı, the Baikal, Baikal gölü və yaxud the Titicaca, Titicaca gölü. İstisna nəyə fikir veririk? Əgər göllərin qarşısında lake sözü gələrsə, məsələn, Lake Baikal və yaxud Lake Titicaca olarsa, bu halda biz the article-dan istifadə edə bilmərik. Növbəti slayda keçid alaq. 8, 7, 9. Adalar qrupu ilə the British Isles və yaxud the Bahamas mütləq the article istifadə olunur. Tək ada olduğu halda, məsələn, topluda belə bir test var, orada deyir Kuba. Tək adayla heç bir halda the article-dan istifadə eləmək olmaz. Yarımadalar article-sız istifadə olunur. Option peninsula article-sızdır. Sıra dağlar mütləq the article-dır. Tək dağ və yaxud zirvə adlarında isə article yoxdur. Məsələn, the Alps sıra dağdır, the Caucasus sıra dağdır. Sıra dağ olmasını ən çox burada sonundakı S-dən bilə bilərik. Amma zirvə adları ilə və tək dağ adları ilə isə heç bir halda article istifadə olunmur. Məsələn, Everest-in qabağında biz heç bir halda the Everest deyə bilmərik. Tək dağ adları bir də zirvə adlarında olmaz. Bütün bir ailəni təmsil edən soyadın qarşısında the Simpsons və yaxud the Sharifovs bütövlükdə bir ailəni bildirir. Mütləq the article ilə istifadə olunmalıdır. Və xəbər də bu halda cəmdə olacaq. Növbəti slayda keçid alaq. Vahidlik bildirən isimlərlə, məsələn, the sun, the universe, the moon, the world, the earth, the sky kimi sözlərlə mütləq the article istifadə olunur. Planetlərlə normalda article istifadə olunmaz, amma planetin yanında sırf planet sözü gələrsə, article istifadə olunmalıdır. The planet Mars'da article var, amma the Mars doğru deyil. Substantivləşmiş sifətlərin qarşısında, substantivləşmiş, yəni isimləşmiş, the rich, zənginlər, the young, cavanlar. Bu halda article mütləq olmalıdır. Play ifadəsi ilə topluda tez-tez istifadə olunan ifadələrdəndir. Play-də əgər ifa etmək mənasında musiqi alətləri ilə işlədilirsə, mütləq the article olur. Oynamaq mənasında isə oyunlarla işləndikdə the article-sız olur. To play the piano və yaxud to play the guitar, gitar ifa eləmək və yaxud piano ifa eləmək burada heç bir halda mütləq article olmalıdır, amma to play futbol və yaxud to play tennis deyəndə isə burada article-dan istifadə oluna bilməz. Demək, yenə deyirik, musiqi alətlərində mütləq the olur, oyun adları isə article-sız istifadə olunmalıdır. Növbəti ifadəyə baxaq. Millət adları ilə. Millət adları ilə mütləq the article istifadə olunur. The British ingilislər, the Chinese çinlilər, the Americans amerikanlar. Dillər isə article-sız istifadə olunur. Yanında language sözü gələrsə the article-dan istifadə edə bilərik. Biz burada nəyə fikir verməliyik? Topluda tez-tez, məsələ, bu tip testlərlə rastlaşırıq ki, the British əgər burada R verirsə bizə, və yaxud it verirsə və yaxud nəsə cəm xəbər əgər verərsə orada bizə cəm xəbər. Cəm xəbər millətlərlə əsasən istifadə olunur. Tək xəbər isə dillərlə. Məsələn, burada bizə is versə və yaxud was verərsə xəbər təkdədir.
Xəbər təkdə olduğu halda, xəbər təkdə olduğu halda biz burada dili nəzərdə tutacaq, xəbər cəmdə olduğu halda isə milləti nəzərdə tutacaq, millət olanda z artikli, dillərdə isə z artikli istifadə olunmur. Hansı halda dillərdən z artiklini istifadə edə bilərik? Əgər language sözü varsa dilin yanında, bu halda mütləq z artiklindən istifadə etməliyik. Daha sonra orta ərazidə yerləşən müəssisə, təşkilat, stadion və s. obyekt bildirən sözlərlə The bank, the theater, the city center, the university, post office, the post office, the park kimi sözlər mütləq the artikli ilə istifadə olunur. Daha sonra növbəti slayda keçid alaq. Muzey, gəmi, səhra, mehmanxana, otel, restoran, kinoteatr, qazet, gəmi. Bu kimi sözlər mütləq artikllandı. Məsələn, muzey adlarıyla The British Museum, The Titanic, The Sahara, The Hilton Hotel, The Nizami Cinema, The Times qəzeti. Məsələn, bunlarda mütləq artikl olmalıdır. Tarixi tikililərlə əsasən artikl olur. The Eiffel Tower, The Capitol, The Statue of Liberty, The Maiden Tower, The White House, The Tower of London mütləq artikllandı. Amma Big Ben, Buckingham Palace və Westminster Abbey kimi ifadələrdə artikl istifadə olunmamalıdır. Londonun hissələri isə mütləq the artikli ilə istifadə olunur. The city, the west end, the east end. Bunlarda mütləq the artikli ilə istifadə olunmalıdır. Növbəti, ayrılıqda ölkə, dövlət, şəhər, rayon, kənd adları artiklsiz olur. Great Britain, Northern Ireland, Northern Ireland. Burada artikl olmamalıdır və yaxud təklikdə yazaq. Azərbaycan. Burada artikl olmur və yaxud Quba artikl olmamalıdır. Amma bu adların yanında aid olduqları ştat, respublika, dövlət və s. kimi sözlər gələrsə, mütləq artikl istifadə olunmalıdır. Azərbaycan Republic və yaxud The Azerbaijan Republic The article ilə, The United States The article ilə, The Russian Federation mütləq The article-larından istifadə olunmalıdır. İndicə qeyd elədik ki, ölkə, şəhər, dövlət, rayon, kənd adları artikl-siz olur, amma aşağıda göstərilən ifadələr The Ukraine, The Crimea, The Congo, Livan, The New Zealand kimi ifadələrdə mütləq The article-ından istifadə olunmalıdır ki, bunlar da əzbərdə topluda ən tez istifadə olunanı isə New Zealand, Niderland mütləq z artikli ilə istifadə olunur. Növbəti slayda keçid alaq. Kompasın cəhətlərini sadaladıqda north, south, east, west, şimal, cənub, şərq, qərb kimi ifadələrdə artikl olmur. From east to west, şərqdən qərbə, north, America, south, Afrika kimi ifadələrdə biz artikldan istifadə etmirik. Yəni, bunların heç birinin qarşısında the artikli olmamalıdır. İstisna halı isə nədən ibarətdir? The North of America, Amerikanın şimalı dedikdə və yaxud we live in the South, biz cənubda yaşayırıq dedikdə, yəni hər hansı bir hissəsini nəzərdə tuturuqsa ölkənin və yaxud şəhərin, bu halda biz mütləq the artiklindən istifadə etməliyik. Növbəti slayda keçid alaq. Last və next sözlərinə baxırıq. Last və next sözləri əgər zaman bildirən isimlərlə istifadə olunubsa, bu halda heç bir halda artikldan istifadə edə bilmərik. Məsələn, last week-də olmur, next month-da olmur. Amma tutalım belə bir ifadə. The next station. Növbəti stansiya deyirsə, burada mütləq the artikldan istifadə olunmalıdır və yaxud the last chapter. Sonuncu chapter və yaxud paragraf deyirsə, mütləq the artikldan istifadə olunmalıdır. Növbəti küçə, park, meydan, körpə adları the artiklsiz işlənir. Nizami Street və yaxud Hyde Park, Xudafərin Bridge və yaxud Trafalgar Square kimi ifadələrdə artikl olmamalıdır. Olmamalıdır.
Daha sonra səhər, günorta, şam yeməkləri və ilin fəsilləri the articlesiz istifadə olunur. She never has breakfast. O heç vaxt səhər yeməyi yemir. Gördüyümüz kimi biz burada and və yaxud the artikllarından istifadə etməmişik. Amma bu sözlər təsviredici sifətlə işlənirsə, artikl mütləq olmalıdır. Morning sözündə indicə qeyd elədik ki, olmur artikl, amma a cold morning dedikdə mütləq artikl veririk. Tasty breakfast, səhər günorta şam yeməkləri artiklsız olur dedik, amma qarşısında təyin olduğu halda mütləq a artiklından istifadə eləyəcək. Günün hissələrinə baxaq. In the morning, in the afternoon, in the evening mütləq the artiklından istifadə olunmalıdır. Günün digər hissələri at dawn, at noon, at night. At ilə istifadə olunduqda isə burada ya an ya da the artiklarının heç biri istifadə oluna bilməz. Növbəti slayda keçid alaq. Havalimanı, stansiya, universitet, qala, zoopark kimi müəssisələrin adları insan və yaxud yer bildirdikdə artiklsiz istifadə olunur. London Zoo və yaxud Cambridge University gördüyümüz kimi heç bir ifadədə the artiklından istifadə olunmuyub. Materik və qitə adları artiklsiz işlənir. Amma bunların yanında materik və yaxud qitə sözü yazıldığı halda mütləq the artiklından istifadə olunur. Növbəti slayda keçid alaq. Ləqəblər, titullar the artiklsiz istifadə olunur. Məsələn, hər hansı bir adın və yaxud titul queen, doctor, president bu halda heç bir halda artikldan istifadə eləmək olmaz. TV ifadəsinə fikir verək. Əgər biz televizordan qutu kimi, əşya kimi nəzərdə tutub danışırıqsa, o halda mütləq artikl-la istifadə olunmalıdır. In front of the TV, televizorun önündə. Amma televizora baxmaq deyiriksə, bu halda artikl-dan istifadə etmək olmaz ki, birinci ifadədə to watch the TV ifadəsi yanlışdır. Amma in front of the TV-də mütləq the artikl-la istifadə olunmalıdır. Növbəti slayda keçid alaq. Bu ifadələr isə mütləq the artikli ilə istifadə olunur. Sabit ifadələrdə the only, the same, the end, the following, the whole, the future, the internet, the weather, on the left, on the right, at the age of 15, at the moment, the center, the day before, yesterday kimi ifadələr mütləq the artikli ilə istifadə olunur. Test toplusundan 58-ci testə baxırıq. This is Lake Caribbean. And thousands of animals live here. Live here. Gördüyümüz kimi burada Lake Caribbean nəyin adıdır? Göl adıdır. İndicə qeyd elədik ki, əgər göl adlarının qarşısında lake sözü olduğu halda biz burada the artikl-dan istifadə edə bilmərik və qeyd elədik ki, thousand, min, milyon, 100 min, milyon kimi sayıların qarşısında biz istifadə eləməliyik a artiklından, a million, a thousand bu kimi. Amma əgər milyon sözü və yaxud thousand sözləri əgər cəmlənirsə, burada artikl düşür və millions of, thousands of şəklində göstərilir ki, burada da biz heç bir halda artikldan istifadə etməməliyik. Yəni, doğru cavabımız olacaq D variantı, hər iki tərəfi boşluq olan variantdan istifadə eləyəcək. Növbəti testə baxaq. She read keçmiş zamandadır. Last part of her new book last week.
İndi qeyd elədik, last sözündən danışdıq və next sözündən danışdıq. Qeyd elədik ki, lastdan və nextdən sonra zaman mənalı söz gəlirsə, biz the artikelindən istifadə edə bilmərik, an artikelindən istifadə edə bilmərik. Yox, əgər last sözündən sonra başqa, yəni zaman mənasından başqa bildirən, başqa məna bildirən söz gəlirsə, biz burada the artikelindən istifadə edə bilərik ki, birinci tərəf the, ikinci tərəf boşluq olan variant. Doğru cavabımız olacaq. Test neçə idi? Test 49-cu test idi. Birinci tərəf the, ikinci tərəf boşluq olan variant. D variantı doğru cavab hesab olunur. Başqa bir testə baxaq. Birinci testə baxırıq. Noel is very beautiful river. Full river. Nil çayıdır. Çay, ümumiyyətlə dedik, su hövzələri mütləq the artikelindən istifadə olunur ki, birinci tərəfə mütləq the artikelini qoyacaq. Burada da istifadə olunmuş river sözü sayıla bilən və təkdə olan təyin edicili sifətlə istifadə olunan sözdür ki, və very-dən qabaq əgər ondan sonra sayıla bilən isim istifadə olunmuşsa, biz mütləq e artikelindən istifadə eləməli idik ki, doğru cavabımız olacaq y variantı, the e artikelindən istifadə eləyəcək. Növbəti bir testə baxaq. Nick crossed Black Sea by boat. Burada Black Sea, qara dənizdir. Dəniz, su hövzələri mütləq the artikel ilə istifadə olunurdu. İkinci hissədə isə biz bunu bayaqları qeyd eləmədik. Baydan sonra əgər nəqliyyat bildirən sözlər car və yaxud boat, hər hansı bir nəqliyyat bildirən söz gələrsə, bu halda nə an artikeli, nə də the artikel ilə istifadə edə bilmərik ki, by boat burada da heç bir artikel olmadan doğru cavabımız olacaq. The və boşluq olan variant Y variantı. Növbəti bir testə keçid alaq. 17-ci testi yazıram. Bill Gates is one of richest men in world. İndicə qeyd elədik ki, sifətin üstünlük dərəcəsi ilə mütləq the artikelindən istifadə eləməliyik. Burada olacaq the richest və vahid isimlərlə dedik, mütləq the artikelindən istifadə eləyəcək. In the world doğru cavabımız olacaq the. Neçənci test idi? C variantı doğru cavabdır. Növbəti bir testə baxaq. Mark loved islands. Mark adaları sevir. He has been to Cuba. Bahamas. Philippines. İndi qeyd elədik, söhbət adalar və adalar qrupundan gedirsə, əgər tək adadan söhbət gedirsə, tək ada ilə heç bir halda artikeldan istifadə edə bilmərik. Yuxarı əgər adalar qrupudursa, bunu biz sonundakı S şəkilçisindən də bilə bilərik ki, bu cəmdədir. Mütləq adalar qrupunda Z artikeldan istifadə olunmalıdır. Z Bahamas və Philippines. Hər ikisi də the artikeli ilə doğru cavabımız olacaq. Birinci hissədə boşluq, ikinci hissədə isə ikinci və üçüncü hissədə the artikellərindən istifadə olunmuş A variantı.